Respublika əhəmiyyətli yarışda Lənkəranı 8 idmançı təmsil edəcək. Baş məşqçi Vüqar Sultanovun rəhbərliyi ilə güləşçilər bir neçə gündür ki, hazırlıq prosesinə start veriblər. 1995-1997-ci il təvəllüdlü güləşçilərin mübarizəsində Lənkəran komandasının heyətində artıq bu yarışda iştirak etmiş və müəyyən qədər yarış təcrübəsi olan idmançılar da var. Yarışın keçirilməsində əsas məqsəd isə güləş idman növünün təbliği, inkişafına nail olmaq və respublikada fəaliyyət göstərən idman təşkilatlarında təlim məşq prosesini təkmilləşdirməkdən ibarətdir. Lənkəran yığma komandasının təlim məşq toplantısı gedir. Burada bütün idmançılarımız hazırlaşırlar. Və inşallah idmançılarımız artıq yarışa bildiyiniz kimi bir neçə gün qalıb. İndi bir həftədən sonra haradasa artıq çəkib düzəlmə prosesi gedəcək. Ondan sonra inşallah Gəncənin Respublika birinci idmançılarımız Lənkəranı təmsil edəcək. Şəxsi xarakter daşıyacaq çempionat Dünya Güləş Birliyinin mövcud qaydalarına əsasən təşkil olunacaq. Hər çəki dərəcəsində mükafata layiq yerlər tutmuş idmançılar medal və diplomla yanaşı Azərbaycan Güləş Federasiyası tərəfindən pul mükafatı ilə də təltif ediləcək. Eyni zamanda fərqlənən idmançılar yığma komandanın heyətinə cəlb olunacaqlar. Elnur Ələkbərov, İmran İqbaloğlu, Lənkəran.